Azərbaycandan Amerika Birləşmiş Ştatlarına kənd təsərrüfatı ticarət missiyası təşkil olunub. Alma paytaxtı kimi tanınan Vaşinqton ştatının Venatçe şəhərində keçirilən Şimal-Qərb Bağçılıq Sərgisi 2022 çərçivəsində ölkəmizin ticarət imkanları, təcrübə mübadiləsi və digər əməkdaşlıq istiqamətləri müzakirə olunub. Nümayəndə heyəti Şimal-Qərb Bağçılıq Sərgisi 2022-də iştirak edib, əkinçilik təcrübələrinə dair seminarlara qatılıb, müxtəlif təsərrüfatlarda ekskursiyada olub, qida emalı, kənd təsərrüfatı sahəsi üzrə maşın və avadanlıq istehsalı ilə məşğul olan qurumlara baş çəkiblər. Səfərin məqsədi kənd təsərrüfatı layihələrinə ikitərəfli investisiyaların təşviqi, fermerlər, investorlar və sahə ekspertləri arasında davamlı dialoqun yaradılmasıdır. Birləşmiş Ştatlar və Azərbaycan arasında kənd təsərrüfatı ticarətinin artırılması, birgə təhsil və təlim proqramlarının hazırlanması məsələlərini müzakirə etmək olur.